Lari artık bir neçə ildir ki, doları nispeten ucuzlaşır. Son zamanlar doların kıymetinde keskin şekilde artım müşahide olunur. Heç kim doların kıymetinin hansı tarixe kadar necə olacağını bilmir. Pandemiya dövründe Gürcistan'da iqtisadi vəziyyət gerginleşib. İqtisadi dildə danışmasaq, doların bahalaşması adi vətəndaşların gündelik hayatını necə dəyişir? Marnuli iqtisadiyyatı için en strateji yer Marnuli pazarıdır. Orada işleyen kiçik sahibkarlar doların kıymetinin artmasının işlerine təsirini necə qiymətləndirirlər. Müsahibə zamanı həm satıcılar, həm də alıcılar doların bahalaşması ilə bağlı kameraya danışmaqdan çəkindilər. Amma şəxsi söhbət zamanı onlar doların bahalaşmasının gündəlik həyat tərzlərinə göstərdiyi ziyandan danışdılar. Doların qiymətinin şəxsi bizneslərinə mənfi təsir göstərdiyini və satdıqları məhsulların qızıl və paltarların bahalaşdığını bildirdilər. Dollar kalktı, toy bağlandı. Ziyan elədi. Toy yoxdur, paltar da paltarımız. Paltarımız elə çıxdı. Qiymətdə artım müşahidə olunur mu bəs paltarın qiymətində? Artım yox, alver yoxdur, nə artım olur? Alıcınızın qədər bəs çoxdur? Azdır. Toy olanda olurdu, toy yoxdur. Sizə nə təsir elədi, doların bahalaşmasına? Siz nə tərəf fikirləşirsiniz? Doların artımı başqa şeylərlə bahalaşmasına gətirib çıxarır mı? Sizə nə tərəf təsir göstərdi bəs doların bahalaşması? Sən bayır ucuzlaşır, hər şey bahalaşır. Yaxşı olmur da, bahalanda yaxşı olmur. Biri 5-ə satırız, biri 8-ə satırız. Ziyan göstərdi mi sizə doların bahalaşması? Ziyan göstərir mi? Əlbəttə ki, doların bahalaşması ziyan göstərir. Bəs müştəri sayında artım azalma müşahidə olur mu? Azalmadır. Ne bu da ucuz satarız, ucuz alalım. Baha deyirik, baha almayalım. Kızım bir pazara yok, her şeye de təsir göstərir. Ne ki produkada, acı produk alırıq, bahalanır günü günlə. Her şeye de təsir göstərir, ne ki bir pazar. Bəs alıcılarınız azaldı mı, siz de malı gəlir? Alıcılarımız da azalıb, kanişlə pazar yok. Alıcılarınız niye azaldı, tamojunlar bağlıdır. Ermənistan bağlı, Türk bağlı, Azərbaycan bağlı, toy yox, toylar da bağlı, toylar icazə yox, plaka diyalımmışıq biz. Müştərinin az olmasından şikayetlenen satıcıların sözlerine göre dolarla yanaşı toyların qadağan olunması da onların biznesinin zayıflamasına səbəb olub. Onlar qiymətlerin bahalaşmasına ve ülkede toyların qadağan olmasına göre müştərilerin de sayının azaldığını deyirlər.